Ziya Məmmədov tutdular. Nə bilim, Əbülfəz Qarayevi tutdular. Ha, hamısını tərbədirsə milyonlarla milyon. Hansını tutdular? Yəni o nöqtəyə nəzərdən ola bilsin ki, Talibovla da bağlı bu proses sərt qərar verilməsin. Ancaq artıq cəmaat hiss elədi ki, ox yaydan çıxıb. Çıxıb. Artıq Naxçıvan cəmaatı da o azadlığın dadını artıq hiss elədi. Onlar baxdılar ki, bəli, bəlkə, demək istəsələr, hökumət, dövlət istəsə, hər şeyi nizamlayar. Niyə nizamlanır? Gördünüz, getdilər, gətirdilər. Təkrar eləyəm, qorxmaq lazım deyil. Əhali onu müdafiə eləyəməyəcək. Əhaliyə zülm eləyən adamları, hər şey qırağı, əhalinin öz malını, pulunu mənimsəyən adamı əhali niyə qalxıb müdafiə eləməlidir? Əhali əksinə onu kim sıxışdıracaqsa, kim vuracaqsa, onu müdafiə eləyəcək, onun arxasında duracaq. Əhali prezidentdən gözlədiyi də odur ki, prezident qəti bir addım atsın. Bəli, ola bilsin ki, vəzifədən uzaqlaşdırılsın. Normalda bayaq dedim, Mehdiyev uzaqlaşanda digərləri də könüllü hamısı çəkilməli idi. Özdə necə çəkilməli idilər? Bunlar hamısı deməli idilər ki, bəli, bizim məsuliyyətsizliyimiz ucbatından, hətta hökumətin hansısa təqsirləri var idisə də belə onları çəkməli idilər öz üstlərinə. Könüllü çəkilməli idilər. Bunlar könüllü getmir. Getməyəndə də dövlət məcbur eləyəcək bircə-bircə bunları. Bax belə, hansını qaldırıb yoxlayır, altından milyardlarına çıxır. Getməyəcəksə məcbur eləyəcəklər, gedəcəklər. Bu qədər aşkarlanan cinayət faktlarından sonra kim onunla sığortalana bilər? Kim kimi qoruya bilər? Necə qoruya bilər? Onda əgər mən sizə deyim ki, o öz elə hakimiyyətin özünün, prezidentin özünün nüfuzuna xələl gəlir. Yox, hər şey çıxıb da ortaya. Çıxır ortaya. Bunun tədbiri görülməlidir. Yoxsa ikicə nəfər tutub gətirmişsiniz, özünüzün rəsmi məlumatınız budur ki, iki nəfərin uğurladığı bir iki ildə 300 milyon pul olur. Və hətta onlarla bir yerdə həm İsahəb Bəylinin oğlu, həm bunun kürəkəni də deyilir. Niyə olmaz? İsahəb Bəylinin özünü qoyublar akademiyanı, oğlunu qoyublar. Niyə qoyublar? Yaxşı başa düşürəm. Yaxınlı, bax, eynisi. Bu sistemdə, Ayləman xanım, burada qurulan sistem. Deməli, hələ Ramil Mehdiyevi və onun ətrafı, bu sistem gedir. O sistem gedir. İndi tutaq ki, bir-birini dəyişirlər. Sistem gedirsə, İsahəb Bəyli necə gəlib bu çıxıb ora? Gətirdim, onu mənə soruşmadım. Belə baxanda, mən sadəcə müzakirə eləmək istəyirəm. Yəni, mən təyin eləmirəm, mən onlara təqdimatım vermirəm. Məndən olsa ora layiq deyil, düzün bilmək istəyirsiniz. Məndən olsa, axı, mən tanıyıram, mən yazı poza adamıyam. Siz, mən, kitabın İsahəb Bəylinin özünün bir yazısını mən saytımıza düzəldim, nə qədər mən bura yığıldım. Səhvdən başdan əyadım, nə olsun ki, akademik tutulu verib, o tutmuşsunuz ora, olsun, bilirik, şəxsi həyatı necə olub, bilirik, övladları indi yaxşı oğlu da var, pisi də var, bəziləri deyir, amma olmamalı, bu ənənədən çıxmaq lazımdır, qoyun biraz da bu yetimin, yesirin, kasıbın, küsübün övladları olsun, onları çəkin, onları yox qabiliyyətinə savab olsun, övladlarını kiminsə oğlu olduğuna görə vəzifəyə qoymasınlar, olsun, eləsi mən sizə deyim ki, məmurların içində eləsi var ki, Çox, mən tanıyıram bir neçəsində, nazirlər var, övlad, bilirsin necə nümunəvi övladlar da yetişdiriblər, elə qabiliyyətlilərin qoysunlar, amma qabiliyyətsizi qoymasınlar. Qabiliyyətsizi qoyurlar, ölkəni də biabir eləyir, özlərini də biabir eləyir. Hətta layiq olsa belə, gələk çəkinələr, özləri istəməyələr ki, 10 milyonlu əhali niyə elə hər yerdə filan kəsin oğlu, filan kəsin qohumu olmalıdır. Çağırın, verin, qoyun başqaları deyil idarə eləsində. Bunlar bunu, bu sistemin əziyyətini çəkirlər və bu sistemdə bu dişli çar kimi bu hamını ayağının altına alacaq. Tək bu bir şeylə qutarmayacaq ki. Bu getməlidir. Sistem özü dəyişilməlidir. İmtina olunmalıdır. Korrupsiyadan, rüşvətdən, bu mexanizmdən bir dəfəlik. Bunlar ömür boyu oturub orada, gömür çıxartmır ortaya. Bəlli oldu ki, yığıblar. O Tural Səfərov çox mexanizmi, Turalla Eydər çox yaxşı açdı. Necə olub? Yığıblar, bu pullar, paralar hara gedib? İndi qurdalıyırlar, siyahını açdılar. Siyahı dəhşət. Birinin Dubai, bax təyitə o Dubai-dakı mülklər, o çıxdı Türkiyədə nələri var, Batumidə başdan ayağa bunların. Bəs o Naxçıvan cəmaatının hamısı canı, qanı hesabına qazanılan pullardır. O pullar haradan gəlib, havadan gəlib, tökülüb. Onlar hətta Azərbaycanda Asasiya nə qədər məbləq? Onu da yiyiblər, hətta onu da yiyib. Bəs indi mən nə deyim, buna özüz deyim də. Bax, bu necə cavabsız qala bilər? Necə cavabsız qalmaq? Qalmamalıdır əslində. Qalmamalıdır və qalxdım və verdilər ki, hər ki, Məhrəm Talibovun oxudum açıqlamasını veriblər mətbuatda ki, deyirlər dövlətçiliyə xidmət, dövlətçiliyə. Qardaş, sizin dövlətçiliyə xidmətinizi bu meyyar olmamalıdır. Dövlətçiliyə xidmət əhaliyə xidmətdən başlayır. Əhalini get, dolandır, əhalinin yaxşı həyat tərzi təmin elə, dolanışını təmin elə, dövlətçiliyə ən böyük xidmət budur. Qoy, əhali səndən razı olsun. Vəssalam, əhali sənin prezidentindən razı olacaqsa, doğrudan sən elə dövlətçiliyə xidmət eləmişsin. Yoxsa bunlar deyir, nə istəyirik, eləyək, bir az da sonra deyir ki, sənə xidmətim olub, bu xidmətin qarşılığına milyonları çıxır, vurursan,
topluyorsan Bəlliroğlu üçün milyonlar deyil, milyardlardır. 3-5 milyard da deyir. 10 milyardlarla ortub. 10 milyardlarla bəs bu xalqdan talamısınız. İndi belə deyək də, dövlətin də bir kritik günüdür. Pandemiya oldu, çıxmadılar ortaya. Düzüldü neçə milyon əhali çıxdı ki, o 180 manat üçün düzüldülər qapılara. Düzüldü, düzülmədi. O qədər. Düdənçilikdir. Nə qədər yəni bizə müraciət edirlər, onu da vermirlər. Məni bir sual maraqlandırır Elxan bəy. İndi biz danışırıq, hətta burada adamlar var, yazırlar ki, hətta Vasif Talubası bax, şöhrət ordeni də verilə bilər, nə bilim digər bir şey də verilə bilər. Biz o qədər pesimistik ki, çünki həqiqətən də Vasif Talubov tipindəki adamlar cəzalarını almadılar. Eldar Mahmudov öz malikanəsində, digərləri də onun kimi, Əbülfəz Qarayevi də, digərləri də öz malikanəsində. Ona görə adamlarda o boyda inamsızlıq var. İnamsızlıq yalan. Adamlar deyirlər ki, Vasif Talubov beş dələ sabah şöhrət ordeni olacaq. İndi də var. Bax, mən sizə sözüm bu qədər. Bir nəfərə dedim ki, niyə danışmır? Məsələn, danışsınlar da, dedilər. Çıxmırlar. Çünki adamların çoxu bilmir ki, qərar necə olacaq. Bilmir, danışacaq, qorxur. Özünü yandırır. Bəli, çıxıb danışacaq, deyəcək. Bəlli olacaq ki, heç adamların işləri yoxdur. Elə sadəcə bunlardan istifadə elədilər. Adamın müəyyən müddətdə yığdığı toparladığının pulunu aldılar, parasını aldılar. Özünə dedilər, get kef el. Ola bilər. Axı normal ölkədə məhkəmə sistemi olsa, ədalətli məhkəmə sistemi olsa, vəzifədən də getməyə bilər deyirsiniz. Hətta vəzifədən də getməyə bilər. Hər şey mən sizə dedim. Biz axı qanunla idarə olunmur. Qanun istəsə şəxsi iradə ilə, istəsə bütün prezident istəsə gedəcək. O müqavimət göstərsə, mən də sizə deyirəm, o müqavimət göstərsə onu əzəcək güc strukturları hazırdır. Bunu yerində oturacaqlar. İndi mən o məsələyə gəlmək istəyirəm. Ha, onu deyirlər. Yəni bu özü könüllü çəkilməlidir. Normal, abro olan ondan sonra, nə bilim, artıq söz eşitmək istəyir. Ramiz Mehdiyev dirəşdi. Nəyə nail oldu? Ramiz Mehdiyevin öz yetirdiyi adamları, deputatları, jurnalistləri, kadr qoyduğu adamları, hansı ki, indiyə qədər onların hamısını Mehdiyev özü yetişdirmişdi. O adamların hamısını bircə-bircə qaldırıb Ramiz Mehdiyevin özünə hər sözü dedirtmədilər mi? İndi görək Talubov da kökə düşə. Bəs deyirəm, birincisi bunlar şəxsiyyət baxımından o adamlar deyil. Yəni, xalq dursun bunların arxa. Bunlar Heydər Əliyev ola bilməz. Yox, mən ötən gün, dünən Heydər Oğuzla, demək, Turalın ikisi ilə bir kulis söhbətimiz oldu və hətta o hər ikisi Naxçıvanı bilən adamlardır, yəni iki bilən adamlardır. Və onlar deyirdilər ki, Naxçıvan cəmatı linç eləyər bu adamları, linç. Yəni o vəziyyətə qoyarlar ki, yəni o qədər boğaza yığılıblar. Naxçıvan cəmatı qalxmır, niyə? Etiraz elə, bilirsiniz niyə? Birincisi, mərkəzi Naxçıvan cəmatı həqiqətən də Heydər Əliyevi sevir, rəhmət. Eyni şey dedilər onlarla. İlham Əliyevə də Heydər Əliyevin oğlu olması faktına görə, o sistemi, yəni ona sevirlər. Ona görə də siz baxın, Heydər Əliyevi də İlham Əliyev hakimiyyət Naxçıvanlılar müdafiə eləyirlər. Axıra qədər də duracaqlar yanında. Bugün Naxçıvan cəmatı hiss eləsə ki, artıq İlham Əliyev Vasif Talubovun qələmin qırıb, siz görün vəziyyət necə olacaq. Və o prosesdə gedir. İndi onların özü istəməməlidir ki, axı bir münasibətlər var, qohumdular siz də bilirsiniz, həm də əlaqələri var, qohumçuluq əlaqələri var. Bunlar özləri istəməli, onlar İlham Əliyevə hörmətləri varsa zərrə qədər onlar yük olmamalıdır onun ayağında. İndi sizcə bu müqavimət göstərirmi? Onlar, mən inanmıram müqavimət çünki göstərsinlər, çünki o potensialları yoxdur. Orada necə? Orada güc strukturları bunun yanında olmalıydı, düzdür. Bəli. Kimi yanında dövlət təhlükəsizlik xidmətini bunu informasiya ilə təhsis eləyən, nə baş verdiyi ilə təhsis eləyən adam qurumu ləğv elədilər. Yerinə də buradan göndərdilər, düzdür, qabiliyyətli adamdır, Naxçıvanlıdır, göndərdilər. Bu artıq bütün məruzələr bura olur. Artıq onu, birincisi informasiya almaq imkanı əlindən aldılar. İkincisi, orada ən təsir, əhaliyyə təhsil eləmək imkanı polisdə və əlaqə dövm qoşun ordudadır. Yəni ordu. Ordunun özü ona qalxar mı? Eləməz mi? O Kərəm Mustafayevin özü də vaxtilə nə bu hamı da bilir. İndi istəmirik danışaq. Nə bu idi hörmətsizliklər eləyiblər. İndi o qalxar mı? Üstəlik də Kərəm Mustafayev də bilir ki, artıq buradan gedir. Bu baş verən proseslərin hamısı dövlətin siyasətidir. Onların etirazı, müqaviməti dövlətin daha sərt qərar qəbul eləməsi ilə nəticələnə bilər. Kim qalxıb onları müdafiə edəcək? Hə, əhali tökülə bilər, müdafiə eləyə bilər. Hansı əhali? O əhali taladıqları. İndi əhali mənim kəndimdəkilər, o birisi kənddəkilər baxır görür, deyir ki, qardaş, xeyr ola. Bunu tuturlar bir dənə nə var, bəlli olur ki, 150-200 milyon bundan çıxdı. Bunun oğlunun açırlar ki, cəmat bu evində uşağına ev bir ev, dörd qardaş bir evdə qalır. Bir gəlin, bir xidmət eləyir bunlara. Elə ailələr var. Mən bilirəm ki, Bakıda qalıblar, nə günçü, oradan çıxıb gəliblər. Amma baxır görür ki, Talubovun oğlunun milyonluq mülkləri çıxdı. Yaydılar, hamısı getdi. Onu müdafiə eləyəcək. Kim müdafiə eləyəcək? Cəmat qalxıb onu müdafiə eləyəcək. Niyə müdafiə eləsin? Yəni o mərhələ keçdi və üstəlik də o müqavimət
daha beter dövlətin səs qərarları ilə nəticələnə bilər. Hə, hansısa xarici qüvvə ölkəni qatışdırmaq üçün bu aliqarlıqdan istifadə edə bilərmi? O ehtimal həmişə olub və bunda biz siz elə efirinizdə mən dəfələrlə demişəm ki, bu aliqarlıqlar dövlətin özünə çox böyük təhlükədirlər. Bunların paraları, pulları orada yatırırlar xaricdə. Ölkədən siz görün nə qədər vəsait çıxardıblar. Bu vəsaitlər geri qaytarılmasa o hakimiyyətə təhlükədir. Bəli, onu sabah müxalifət adı altında indiyə qədər yetişdirdikləri adamlar var. Baxın siz görün kimlər o aliqarları vuranda müdafiə eləyir. Vasif Talıbovun özü nə qədər təhlükəlidir? Çünki mən hər kəsə də o sualı verirəm və deyirlər ki, Vasif Talıbov elə nahaqdan belə vurulmuş. Vasif Talıbov hansısa bir belə deyək siyasi oynadı. Belə fikirlər var ki, güya prezident olmaq istəyirdi fikirləri səsləndi. Hətta dedilər ki, onun İranla çox isti münasibətləri olub. Bizim hazırda İranla münasibətlərimiz də aydındır. Yəni Vasif Talıbovun vurulduğu bax bugünkü gün Azərbaycanın çox ciddi problemləri var da. Naxçıvanda o özünüz də çox maraqlı statusunuzda yazmışdınız. Turanın qapısı da demişdiniz da Naxçıvan Turanın qapısıdır fikirlərini səsləndirmişdiniz. Bax, bu Vasif Talıbovun hansı, belə deyək, səhvi deyimmi, mən günahı deyimmi, bilmirəm, cəsarətimi deyim, bilmirəm, dik başlığımı deyim, bilmirəm, mən o hansı ifadəni tapıb deyim, bilmirəm. O nə xoş gəlmədi hakimiyyətə? O barədə biz məlumatsızıq, bayaq mən deyirəm, bu bilirsiniz sarayda nə baş verir, bunu sarayın içindəkilər bilir. Kənardan biz təhlilçi kimi, yerli əhali kimi hansısa informasiya əsasında nəticə çıxara bilir. Yəni, doğru təhlil üçün mütləq səhiyyə informasiya olmalıdır. Bizim səhiyyə informasiyamız yoxdur ki, içdə nə baş verilir, buna münasibətin dəyişməsi ilə bağlı nələr. Amma mən gördüyüm odur ki, məsələn, prezident vaxtı ilə çağırış eləmişdi da. Neçə dəfə tək Ramiz Mehdiyevi vəzifədən uzaqlaşdırmamışdan qabaq, neçə dəfə çıxdı dedi ki, biz dövlət aparatını gəncləşdirməliyik. Öpdü bağrına bastı da mı? Boynuna ölkənin ən ali mükafatı olan Heydər Əliyev ordenini taxdı da mı? Da buna sənə ən yaxşı da qoca kişisən, əli nəsir, tuta bilmir, bir qələmi götürürsən, əli nəsir. Yəni, insan özünü hörmət eləməlidir ki, mən axı bu gün çəkilimdir, rahat gedim, oturum evimdə, nəvəllərimlə oynayım. İndi eyni qaydanda gərək Talıbov da eləyərdi. Gedərdilər, çəkilərdilər, kimi məsləhət bilirlər onu və qalıb bunlar təəssüf ki, biz bilmirik ki, bunlar hansı nələrdə səhvə yol verir. Onu ancaq mərkəzi hakimiyyət bilir, prezident bilir. Şübhəsiz ki, bu Naxçıvanla bağlı baş verən əməli, siz doğrudan mı inanırsınız ki, bu prezidentin iradəsindən kənar baş verir? Əlbəttə ki, prezident razılıq verib ki, o əməliyyatlar keçirilir. Prezident özü bir-bir sərəncam verib, ləğv elətdirmir həmin qurumlar. Gömrük getdi, birləşdirildi Bakıya. Dövlət Təhlükəsizlik Xidməti bu birləşdirir bura. Böyük ehtimalla polislə bağlı eyni qərar veriləcək. Bunların hamısı qutardı. Muxtar statusu alınmaz söhbətləri də var. Hətta ona da dərhal reaksiya oldu, gördünüzmü? İbrahimov falan çıxdı onun əleyhinə. Səhv eləmək, onun kimi deyirlər, İbrahimov Naxçıvandan seçilib. Nə vaxt Naxçıvan cəmaatının dərdini deyil. Nə vaxt Naxçıvan deyil. Eldar İbrahimov ömür boyu Talıbov gəlir nə istəyib, onu deyib da. Siyavuş Novruzov mənim rayonumun deputatıdır. Şahbuz rayonunun deputatı. 25 ildə oturdukları. Adam içib gəlir Milli Məclisə. Bax, mənə toxunur bir Şahbuz sakini kimi ki, məni belə sifət niyə təmsil eləməlidir mənim cəmatım? Onun duruşuğundan, danışığından mən Naxçıvanlı kimi xəcalət çəkirəm. Amma bunlar nə ediblər? Bunlar həmin idbar sifətliləri qaldırıblar. Naxçıvan cəmatının sifəti kimi onları göstəriblər. Bu Naxçıvan cəmatı baxıb deyib, yəni qıraq o bir əhalidə baxıb deyib ki, bu Naxçıvan cəmatının sifəti Siyavuş Novruzovdur. Budur bunların ağıllı adamı, budur bunların elmlər doktoru, professoru, budur bunların, bunu çıxardılar. Belə adamları çıxardılar da, cəmat da Naxçıvan cəmatına nifrət eləyəcək də, o bir əhalinin hamısı da Naxçıvanlara nifrət eləyəcək. Çünki 25 ildir bu adam oradan deputat eləyir. Getmir, orada bax kəndləri sel aparır, acından ölür o kəndlər, getsin o kəndlər, onu çikətdir, bir dənə kəndə bir adamın xeyrinə, şərinə, yasına gedib, bilir nə var, nə yox. Bəs niyə o cəmatı? Çünki onu istəyiblər ki, orada məhz Siyavuş qəhvəyi sifətli Siyavuş Novruzov təmsil eləsin, Şahbuz Babək cəmatı. O mərd cəmatı, o mübariz cəmatı indi görün kimlər təmsil eləyir. Bu Naxçıvan cəmatı onu müdafiə eləyəcəklər, heç vaxt müdafiə eləməyəcək. Bəli, indi bir proses başlayıb və o proses də mütləq sonluğa çatdırılmalıdır. O adamlar müqavimət göstərmək potensialı yoxdur. Ki, nələrsə eləyər, dövlətin gücü var ki, hamısını bircə-bircə gedib qandallayıb götürüb gətirərlər bura. Heç orada yox, buradan bir çağırış olar, orada Naxçıvan cəmatı hamısını salar tapdaq altına qoyarlar.